Bismillahirrahmanirrahim. Elhamdülillah ala nimeti tevhid ve salatu ve selam ala mebu'si rahmeten lil alemin ve ala alihi ve ashabihi ve men tebiyehum bi ihsanin ila yevmiddin. Amma ba'd. İlk önce sizi selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz yine Həccin əhkamları silsiləsindən olacaqdır. Keçən dərsimizdə biz Həccin əhkamlarından ibtidai olan məsələləri götürdük. Həccin tərifi, fəzilətləri və həc və ümrənin bir şəxsin üzərinə vacib olmasının şərtləri və s. mövzuları götürdük. Və artıq bugünkü dərsimizdən biz birbaşa həccə aid olan əhkamlara keçirik və bəlli olduğu kimi həccin də ən ibtidai əhkamlarından biri miqatlardır. Miqatların bilinməsi və miqatlara gələrək, orada ihram geyinərək və ya niyyət edib ihram geyinərək həccə artıq başlamağın, necə deyərlər, halıdır, həcc ibadətinin artıq başlamasının durumudur. Miqat kəlməsi bir şeyin, yəni bir zamanın və ya bir məkanın müəyyən bir ibadət üçün hüdudlandırılması, məhdudlaşdırılması, sərhəd qoyulması mənasını ifadə edir ki, onun cəmi də məvaqiddir. Yəni, miqat məhdud bir zamanda, məhdud bir məkanda ibadəti, həc və ümrə ibadətini yerinə yetirmək üçün o ibadətin əsaslarından olan ihram geyilməsi üçün seçilən və ya oradan başlanılan yerin, məkanın adına miqat deyilir ki, həmin yerdən, yəni hacılar gələrlər həmin yerə, miqatlara yəni və orada qüsl alar və niyyət edər və həmçinin ihramı geyərlər, yəni libası geyərlər, həc libasını və ya ümrə libasını geyərlər ki, həmin andan artıq onların həc və ya ümrə ibadəti başlamış olur. Miqatlar iki qismə bölünür. Birincisi zamanla bağlı olan miqatlar və ya zaman əl-məvaqituz zəmaniyə deyilir, yəni zamana bağlı olan miqatlar. Bu da yəni həcc ibadətinin, yəni bu daha çox həccə şamil edilir, ümrəyə şamil edilmir. Çünki ümrəni ilin istənilən vaxtında və ya hər vaxtında edilməsi caizdir zaman baxımından. Yəni, il ərzində, bütün il ərzində edilməsi caizdir və ya məşrudur. Lakin, həcc ibadəti isə zamanla məhdudlaşdırılmışdır. Yəni, zamanla onun miqatı vardır ki, bu da, yəni, İlk ayı Şəvvəl ayı, son ayı da Zilhiccə ayıdır. Yəni Şəvvəl, Zilqadə və Zilhiccə ayıdır ki, bunlara həcc ayları deyilir. Necə ki, Uca Allah Quran-ı Kərimdə demişdir ki, Əl-həccu əşhurun məlumət fəmən fərad aleyhin və mən fərad fihinnə həccə fələ rəfəsə vələ fusuqa vələ cidələ fil həcc. Uca Allah demişdir ki, həcc ziyarəti məlum olan aylardadır. Bu aylarda həcci yerinə yetirməyi niyyət edən kəs həcc ziyarəti əsnasında qadını ilə yaxınlıq etməməli, günah işlər görməməli və mübahisələrə qoşulmamalıdır. Əl-Bəqara surəsi 197-ci ayə.
Görüldüğü kimi bu ayede Uca Allah demiştir ki El-Haccu eşhurun me'lumat. Hac ziyareti malum olan aylardadır. İmam el-Buhari'nin Abdullah ibn Ömer'den Allah her ikisinden razı olsun rivayet ettiği rivayette deyilir ki yani Abdullah ibn Ömer radıyallahu anhuma kâle Eşhurul Hacci Şevval ve Zülkade ve Eşre min Zilhicce. Abdullah ibn Ömer'den Allah her ikisinden razı olsun rivayet edilmiştir ki demiştir ki Hac ayları Şevval, Zilkade ve Zilhicce ayının 10 günündedir. Bu hadisi İmam el-Buhari Sahih kitabında 1560 sayılı rivayette rivayet etmiştir. Hemsinin buna benzer bir rivayet de Abdullah İbni Abbas'tan Allah her ikisine razı olsun rivayet edilmiştir. Demiştir ki Kale İbn Abbas radıyallahu anhuma Mine sünneti en la yuhrama bil hacci illa fi eşhurul hac. Abdullah İbn Abbas demiştir ki Allah her ikisine razı olsun sünnettendir ki hac için yalnız hac aylarında ihram edilsin ve bundan başka vaxta ihram giyilmesin. İmam el-Buhari Sahih kitabı 1560 sayılı rivayette bunu qeyd etmiştir. Ümumən alimler hac aylarının hac aylarından məqsədin, muradın Şəvvəl, Zülqadə və Zilhiccə ayı olmasında icma etmişler. Lakin Zilhiccə ayında ixtilaf etmişler. Yəni Zilhiccə ayını deyərkən bunun tam olaraq bütün aya şamil edilməsidir, yoxsa yalnız Zilhiccə ayının ilk 10 gününə, yəni ilk 10 günündə edilməsi, yəni edilməsinə şamil edilməsidir. Bu məsələdə alimlər ixtilaf etmişlər və bu barədə alimlərin iki rəyi vardır. Birinci rəy alimlərin fikrinə görə bu, yəni Zilhiccə ayının yalnız ilk 10 günündə edilməlidir və 10 gününə aiddir və bu rəydə olanlar sahabələrdən Abdullah ibn Ömər və Abdullah ibn Abbas və Abdullah ibn Məsud həmçinin Hənəfi məzhəbi alimləri və həmçinin İmam Şafii və İmam Əhmədin də rəyi bu rəydir. Lakin ikinci rəydə olan alimlərin fikrinə görə bu bütün ay, yəni Zilhiccə ayının bütün ayı ərzində, bütün ayı ərzi, yəni həc aylarından sayılır necə ki ayədə qeyd olunur ki, Əl-Həccu əşhurun məlumət. Bunu deyən alimlər də İmam Malik ondan gələn bir rəydə və həmçinin İbn Həzm əl-Əndalusi də bu rəyi tercih etmişdir. Lakin bu məsələdə racih olan görüş budur ki, həc ayları deyildikdə bu məhz Şəvvəl, Zilqadə və Zilhiccə ayının ilk 10 günü nəzərdə tutulur. Amma ümrə ibadətinin zaman baxımından miqatına gəlincə dediyimiz kimi yuxarıda buna işarə elədik. Yəni bu bütün ili əhatə edir və ümrə ibadəti üçün yəni zaman baxımından miqatı üçün məhdud bir zaman çərçivəsi yoxdur. Yəni ümrə etmək istəyən bir kəs istədiyi zaman yəni ihram geyib yəni miqatda yəni gəlib həmin ibadəti necə deyərlər icra edə bilər və bu barədə yəni bu ümrə üçün hər hansı bir vaxt və ya zaman məhdudiyyəti yoxdur. Necə ki bunu Şeyxülislam İbn Teymiyyə Şərhül Umdə kitabında 1-ci cild 399-cu səhifədə
qeyd etmişdir. Beləliklə deyildiyi kimi miqatlar iki qisimdir. Zamana aid olan miqatlar və məkana aid olan miqatlar. Zamana aid olan miqatlar da dedi ki, həccin miqatları vaxt zaman baxımından 3 aydır, 2 ay, 10 gün bunlar Zilhiccə ayı, Şəvvəl ayı, Zilqadə ayı və Zilhiccə ayının ilk 10 günündür. Lakin ümrə üçünsə hər hansı bir zaman məhdudiyyəti yoxdur. İl ərzində, bütün il ərzində necə deyərlər, ümrə etmək caizdir. Miqatların ikinci növü məkana aid olan miqatlardır ki, onlara əl-məvaqitul məkaniyyə, məkan miqatları deyilir və Peyğəmbər sallallahu əleyhi və səlləmin bəyan etdiyi, hədislərində bəyan etdiyi hədislərdə gələn xəbərlərə görə, yəni 5 miqat vardır ki, Məkkə ətrafında, yəni çeşidli istiqamətlərdən, yəni gələn hacılar, Məkkəyə gələn hacılar həmin istiqamətlərində gəldikləri istiqamətlərdə olan miqatlardan ihram geyərlər və həc və ya ümrə ibadətinə başlayarlar. İlk olaraq Peyğəmbər sallallahu əleyhi və səlləmdən bu barədə rəvayət edilmiş olan hədisləri qeyd edək. Və sonra inşallah miqatların məkanlarını hansı istiqamətdən hara gedənlər üçün necə deyərlər, hansı istiqamətdən gələnlər üçün hansı miqat olduğunu inşallah bəyan edəcəyi. Amma Peyğəmbər sallallahu və səlləmdən rəvayət edilmiş olan hədislər bu barədə çoxdur, lakin biz bəzilərin qeyd edəcəyi. Bu rəvayətlərdən birincisi Abdullah ibn Abbasdan rivayet edilmiştir, deyilir ki, yani Abdullah ibn Abbas radıyallahu anhuma qala vaqqata Rasulullah sallallahu aleyhi ve sellem li ehlil medineti Zelhuleyfe ve li ehli Şamil Cuhfe ve li ehli Necdi Qarnal Menazil ve li ehli Yemeni Yelemlem qala fehunna lehunna ve limen ata aleyhinna min gayri ehlihinna لمن كان يريد الحج والعمرة فمن كان دونهن فمحله من أهله وكذلك حتى أهل مكة يهلون منها. Abdullah ibn Abbas'dan Allah her ikisinden razı olsun rivayet edilmiştir, demiştir ki Peygamber sallallahu aleyhi ve sellem Medine ehli için Zülhüleyfəni, Şam əhli üçün Cuhfəni, Nəcd əhli üçün Qarnəl Mənazili, Yəmən əhli üçün Yələmləmi, Miqat təyin etdi. Və sonra sözünə davam edərək demişdir ki, və bu onların miqatlarıdır, yəni bu istiqamətlərdən gələn kəslərin miqatıdır. Lakin kim ki başqa bir istiqamətdən gəlmiş olarsa, həc və ümrə etmək üçün onun miqatı gəldiyi istiqamətdən olan cəmaatın miqatıdır. Və həmçinin Məkkə əhlinin də miqatı öz, yəni evindən, yəni gəldiyi, çıxdığı evindən ihramlanaraq miqatlanmasıdır. Yəni o öz evindən yəni Məkkə əhli üçün öz evindən ihramı geyib ihrama necə deyərlər həccə başlamasıdır. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 1524 1526 1529 1530 və 1845 sayılı rəvayətlərdə İmam Müslim Səhih kitabında 1181 sayılı rəvayətdə rəvayət etmişdir. Və bu hədisi həmçinin başqa mühəddislər də rəvayət etmişlər. Və bu hədisin mətnindən də görüldüyü kimi açıq aydın Peyğəmbər sallallahu əleyhi və səlləm
Mədinə əhli üçün, yəni Mədinə istiqamətindən gələn kəslər üçün miqatın Zülhüleyfə olduğunu, Şam istiqamətindən gələn kəslər üçün Cuhfə olduğunu, Nəcd istiqamətindən, yəni şərq tərəfdən gələnlərin miqatının Qarnəl-Mənazil olduğunu, həmçinin cənub tərəfdən, yəni Yəmən istiqamətdən gələnlərin də miqatının Yələmləm olduğu bəyan edilmişdir. Və bu miqatlar bu istiqamətlərdən gələn kəslərin miqatıdır. Lakin əgər bir kəs başqa bir istiqamətdən, məsələn, Şam əhlindən olanlar Mədinə istiqamətindən gəlmiş olarsa, təbii ki, Zülhüleyfədə miqatlanmalıdırlar, yəni ihramlanmalıdırlar və onların miqatı bu halda Zülhüleyfə olacaqdır. Həmçinin Məkkə əhlinin də miqatı, hətta yəni onların üzərinə vacib deyil ki, Məkkədən kənara çıxsınlar, hətta miqata çatsınlar və təzdən qayıtsınlar. Hətta onlar, Məkkə əhlindən olanlar öz evlərindən miqata, ihrama girərlər və həc və ya ümrə ibadətinə başlayarlar. Həmsinin başqa bir ibadətdə, ikinci rəvayətdə Abdullah ibn Ömərdən, Allah hər ikisindən razı olsun, rəvayət edilmişdir ki, Ani Abdullah ibn Ömər radiyallahu anhumə, Ənnə Rasulallah sallallahu aleyhi ve sellem qalə, Yuhillu əhlul mədinəti min Zülhüleyfə və yuhillu əhləşşəmi min əl-cuhfə və yuhillu əhlin nəcdi minə qarni Qala İbn Ömər və zəkərə li və ləm əsmə ənnə Rasulullah sallallahu aleyhi ve sellem qala və məhəllu əhlil yəməni min yələmləm muttafaqın aleyhimə. Abdullah İbn Ömərdən Allah hər ikisinə razı olsun, rəvayət edilmişdir, demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Mədinə əhlinin miqatı Zülhüleyfədir. Yəni, Mədinə əhli ihrama Zülhüleyfədə girər, Şam əhli ihramı Cuhvadan başlayar, yəni ihramı geyər, Nəcd əhli Qarn-ı Mənazildən geyər və Abdullah ibn Ömər demişdir ki, mənə zikr etdi, lakin mən Peyğəmbər sallallahu aleyhi ve selləmi eşitmədim və Yəmən əhlinin məhəlli də Yələmləmdir. Bu hər iki hədisi ittifaq olaraq Buxari və Müslim rəvayət etmişlər. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 133 saylı rəvayətdə, 1525 saylı rəvayətdə, İmam Müslim Səhih kitabında 1182 saylı rəvayətdə rəvayət etmişlər. Həmsinin bu hədisi başqa mühədislər də rəvayət etmişlər. Bu rəvayətlərdən gördüyü kimi miqatlardan yalnız dördü hər iki rəvayətdə qeyd edilmişdir. Lakin beşincisi İraqdan gələnlərin miqatı qeyd olunmamışdır. Lakin bu başqa rəvayətlərdə qeyd olunmuşdur. Necə ki, Həzrəti Ayşədən radiyallahu anhə rəvayət edilmiş olan hədisdə deyilir ki, Ən Ayşətə radiyallahu anhə ənnar nəbi sallallar və səlləm vəqqatəli əhlil İraqi zətə iq. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 1739 saylı rəvayətdə rəvayət etmişdir. Şeyx Albani rahiməhullah bu rəvayətə səhihdir, demişdir. Beləliklə, yəni müxtəsər olaraq biz 3 rəvayəti qeyd etməklə kifayətlənirik. Bu barədə rəvayətlər çoxdur. Yekun olaraq belə bir, yəni bu 3 hədisdən belə nəticəyə gəlmək olar ki, Mədinə əhlinin, yəni Mədinə istiqamətindən gələn kəslərin miqatı Zülhüleyfədir. Şam istiqamətindən gələn kəslərin miqatı Cuhfədir. Nəcd əhlindən, Nəcd istiqamətindən gələn
kəslərin miqatı Qarnəl Mənazildir. Yəmən istiqamətindən gələn hacıların miqatı Yələmləmdir və İraq istiqamətindən gələn hacıların miqatı da Zat-ı İrqdir. Amma xas olaraq bu 5 miqatın barədə olan məlumatlara gəlincə bunlardan birincisi Zülhüleyfədir. Zülhüleyfə Mədinə yaxınlığında yerləşir. Hətta hal-hazırda Mədinə şəhərinin içərisindədir. Baxmayaraq ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında Mədinənin kənarındaydı. Lakin bugün artıq şərtlər dəyişmişdir və Zülhüleyfə artıq Mədinənin tərkibində bir qəsəbə və ya bir yerin adıdır. Və onunla Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni məscidin arası 13 kilometr məsafədə yerləşir. Yəni Zülhüleyfə Peyğəmbər sallallahu əleyhi və səlləmin məsciddindən cəmi 13 kilometr aralıdadır və onunla Məkkə arasında olan məsafə isə 420 kilometrdir. Və Zülhüleyfə Mədinə istiqamətindən gələn kəslərin həmçinin Mədinə əhlinin miqatıdır. Onu da qeyd edim ki, yəni Azərbaycandan gedən yəni hacıların çoxu belə deyək, çünki yəni burada qəsd olunur, yəni quru yolla gedənlər, yəni avtobusla gedənlərin çoxu məhz miqata, yəni Zülhüleyfədə daxil olarlar. Yəni ihramı Zülhüleyfədə geyərlər. Miqatlardan ikincisi Əl-Cuhfədir. Bu Şam əhlinin, Şam istiqamətindən gələnlərin miqatıdır. Hal-hazırda Cuhfənin yeri xarabalıqdır. Lakin insanlar Rabiq adlanan yerdə, yəni Cuhvə deyilən yerin yaxınlığında Rabiq adlanan yerdə miqatı geyərlər, yəni miqatlanırlar və ihramı geyərlər. Və Rabiq ilə Cuhvə arasında 22 mil təxminən məsafə vardır və Cuhvə ilə Məkkə arası 208 kilometrdir. Amma Rabiq məntəqəsi ilə Məkkənin arası 186 kilometrdir. Və bu məntəqədə Cuhvədə, yəni şimal məntəqəsindən gələn hacıların ihram geydiyi bir məntəqədir. Həmçinin Afrikanın şimalından gələn deməli və həmçinin Livan, Suriya, Urdun, Yordaniya, Fələstin və sayrə ölkələrdən gələn hacıların ihram geydiyi bir miqatdır. Miqatlardan üçüncüsü Qarnul Mənazil, həmçinin adlarından biri Əs-Seylül Kəbir olaraq da adlandırılır. Məkkədən şərq tərəfdə yerləşir və Nəcd əhlinin miqatıdır dediyimiz kimi və həmin vadi ilə, yəni bir vadidə yerləşir. Məkkə arasında 78 kilometrlik yol vardır və Nəcd əhli həmçinin şərq istiqamətindən, yəni Məkkədən şərqdə yerləşən bütün yəni hacılar, o istiqamətdən gələn hacılar məhz Qarnul Mənazildə və ya başqa bir adı ilə Əs-Seylül Kəbirdə ihrama girərlər. Və bura daxildir həmçinin xəlic ölkələri, yəni körfəz ölkələri, İraq, İran və daha necə deyərlər, şərqdə yerləşən ölkələr ki, onlar gəldikləri zaman hacılar məhz Qarnul Mənazildə ihrama girərlər. Miqatlardan dördüncüsü Yələmləm miqatıdır. Orada
Es-Seyyidi deyilen bir kuyu vardır. Hemçinin Yelemlem büyük bir vadidir ki onun bir hüdudu Es-Servet deyilen dağlardan başlayır ve ta Et-Tihame deyilen yere kadar, mekana kadar, mentegaya kadar devam edir. Yelemlem'in Mekke'den uzaklığı, yani 120 kilometre uzaklıktadır, canubdadır ve Yelemlem Yemen ehlinin miqatıdır, hemçinin canub istiqamətindən həccə gələn hacıların, yani hem Afrika'nın, yani canubunda olan ülkeler, yani hemçinin Hindistan ve qeyri ülkelerden gelen İndoneziya vesaire ülkelerden gemiyle deniz vasıtasıyla gelen kəslərin yani miqatıdır. Ve miqatlardan beşincisi Zat-ı Irq miqatıdır ki, hansı ki şimal şərqdə yerleşir ve İraq əhlinin miqatıdır, yani İraq istiqamətindən gələn hacıların miqatıdır ki, hansı ki Zat-ı Irq ile Məkkə arasında 100 kilometr məsafə vardır. Hal-hazırda həmin yerin əhalisi başqa məkanlara köçmüşdür və orada artıq məskunlaşma bir məntəqə yoxdur və hal-hazırda hacılar oradan şərq tərəfdə yerləşən, yəni quyu yolunda olan yerdən ihrama girərlər. Yəni yaxınlıqda yerləşən bölgədə olan bir quyunun yanında, yani yerleşen miqatdan, yani ihramı giyerler ve miqata, həccə necə deyirlər veya ümrəyə daxil olarlar. Ama bu bölgədən kənarda yaşayan kəslər, hansı ki yerli əhalidən, məsələn, Ciddə veya Buhra veya Şarai veya Məkkə əhli, məsələn, onların üzərinə, yani həc veya ümrə etmək istedikleri zaman öz evlerinden, yani ihramı giyib, qüsl alıb, ihramı giyib onlar, yani həccə veya ümrəyə başlayırlar. Ama bu 5 məntəqə xaricində, yani daha əvvəldən, yani olan bir bölgədə ihram giymək istəyən bir kəsin də İhram giyməsi caizdir. Hətta öz evindən çıxarkən bir kəsin ihram giyməsində də heç bir problem yoxdur, ihramlana bilər. Və lakin bu 5 bölgə şəriətin və ya Peyğəmbər sallallahu əleyhi və səlləmin bəyan etdiyi kimi miqatları özündə ihtiva edən xəbərlər nəticəsində, necə deyərlər, bəyan olunmuş miqatlardır ki, həmin məkanlarda ihramı geymək daha üstündür və ya daha yaxşıdır. Bəllidir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bütün ibadətləri ondan götürməyi əmr etmişdir. Necə məsələn namaz barədə demişdir ki, Sallu kəmə rəəytumuni usalli. Məni nə cür namaz qıldığınız kimi gördüyünüz kimi o cür namaz qılın. Həmçinin həc barədə də Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, Xuzu mənasikəkum minni, həccinizi, yəni həcc ibadətinizi məndən götürün. Yəni mən nə cür həcc edirəmsə o cür siz də həcc edin. Beləliklə bu dərsimizdə müxtəsər olaraq həcc ibadətinin icra edilməsi üçün, yəni ihrama girmək üçün, ihramı geymək üçün hacıların və ümrə ibadətini icra edən kəslərin
İhramı giymək üçün həmin məkanların, yəni miqatlarda geyilməsinin, yəni şəriət tərəfindən, Allah Rəsulu tərəfindən bəyan edilmiş olması olan, yəni miqatları bəyan etdik müxtəsər olaraq və sonda Uca Rəbbimiz Allaha həmd sana edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selleme, onun ehli beytine, bütün sahabelerine ve kıyamete kadar güzel biçimde onların yoluna tabi olanların üzerine Allah'ın salavatı ve selamı olsun. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu.